Salam, hər vaxtınız xeyir olsun, dəyərli izləcilər. Biz bu gün Azərbaycan tarixi 10-cu sinfdən bildiyimiz kimi, ə, artıq ibtidai məqulusun keçin səfər izah etmişdim. Bu dəfə artıq Azərbaycan 3-cü 11-ci əsrlərdə testin izahıdır. A variantı sual 1. Sasanlılar dövlətinin mövcudluğu dövrünə aiddir. Məzəhərlər hərəkətinin baş verməsi 481-529-cu il bu aiddir. İslam dininin Azərbaycanda yayılması. İslam dininin Azərbaycanda yaranması Sasanlı dövlətinin süqutundan sonrakı yayılmışdı. Bizim 651-dən sonra. İqtisadi torpaq sahibliyinin yaranması Ə bildiyimiz kimi bu aidiyyət yoxdur. Cərəblərin dövründədir. Ə, Dərbənd əmirliyinin meydana gəlməsi, Dərbənd əmirliyinə vaxt meydana gəlib, əlbəttə ki, 9-cu əsr, bu da aid deyil. Misafəlin başçılıq altında istəyin baş verməsi, bu da yenə 8-ci əsrdədir. Yenə əsasən dövlət yox idi. Doğru cavab məzdəhlərlə hərəkətin baş verməsi variantı oldu. Sual üçün Mithanlə Sulaçın hakimət dövrünə aiddir. Albaniya bütün vilayətlərin ilk dəfə birləşdirilməsi, mərkəzləşdirilmiş dövlətin yaranması, bu ə, bunu saxlayaq. Adsenbukafkazan dromava sasan imperiyası ilə bölünməsi bu mehranilər sülusi deildi. 381 e, 371-ci ildə bu olmaz. Aquincensis məzəlinin keçilməsi 488 olmaz. Məzəhlər həracatının yatırılması 529 olmaz. Ərəblər tərəfindən sasanlıların süquta uğradılması 651 doğru cavab elə E variantı oldu. Çünki Albaniyanın ilk dəfə birləşdirilməsi 1-ci Vaçaqan dövründə 215-255-ci ildə olmuşdur. Doğru cavab E variantı oldu. Sual 3. Girdman vəsəsən dövlətlərin tarixlərindən doğuşacaq. Əlbəttə ki, gələbilər tərəfindən süqutə uğradılmaları ola bilər. E, elə bir zamanda bəli, C variantı olacaq. 3-də doğru cavab C variantı oldu. Sual 4. Göstərilənlərə aiddir. 10-cu asrın 70-ci illərində yaranmışdır. Xodafərin körpüsü bu dövlətin e, dövründə inşa olunmuşdur. Əlbəttə ki, doğru cavab e, Şaddadlar dövləti olacaq. B variantı. Sual 5. Sasanlılar dövründə Azərbaycan feodalarına məxsus irsi torpaq mülkiyyəti adlanırdı. Dastakirt şərti torpaq mülkiyyəti isə xostakdı. Bizdən irsini soruşur, doğru cavab dastakirt oldu. Yəni D variantı 6 daha sonra olmuşdur. Zəvanşirin suiqəs nəticəsində öldürülməsi 6381. Mərzban İsventiyar Fərruxzad arasında sülh müqaviləsinin bağlanması 642-43-cü illərdir. 1. Khostrov Ənşiravanın hətta 44-də olur. Yəni 642-44-ün illəri arasında. 1. Khostrovun ən birinci Khostov Ənşiravanın islavi inzibati islahat keçirməsi ümumiyyətlə o 531-579-cu illərdir. Bərdə şəhərinin ə, salınması Partav şəhəridir bu. Ə, bərdə şəhərinin salınması Varaz Qriqorun deməli Albaniyada hakimiyyətə gəlməsi bu da 630-642-ci illərdə hakimiyyətə olmuşdur. İndi əlbəttə ki, doğru cavab bildiyimiz kimi Bərdə şəhərinə salınması olacaq Partav şəhərinə və sonunda 444-cü ildə isə nə olur əlbəttə ki Albaniya dövlətinin paytaxtı olur. Bu əvvəl olandı. Bizdən ən sonra olanı soruşur və əlbəttə ki, doğru cavab Cavanşirin suiqast nəticəsində öldürülməsi olacaq. Ən əvvəl Bərdə şəhərinin zalınması, ən son isə Cavanşirin suiqast nəticəsində öldürülməsi. Sual 7-də uyğunluq pozulmuşdur. Algonquin Şəhər Məclisi çağırılmışdır 488-ci ildə. Bu düzdür. Məzdəkliklər təlimi yayılmağa başlamışdır 4-cü əsrin 80-ci illərində. Bəli, 489-cu ildə. 400-cü il, 481-ci ildə olmuşdur. Albaniya-da Mihranlar sülaləsi hakimət dövrü başlamışdı 7-ci əsrin 40-cı illərində, xeyr 7-ci əsrin 30-cu illərində Varaz Qriqorun hakimətə gəlməsindən. Sünni nümayəndəsi də Varaz Tridat olmuşdur. Dizraf döyüşü 371-də olmuşdur, bu düzdür. Albaniya uzunmüddətli mərzbanlıq başlayıb 510-dan 629-a kimi doğrudur. Doğru, səhv cavab C variantı oldu. 8. Xurəmlər mübarizə aparırdılar. Abbasilər sülaləsinin Azərbaycanı yeritdiyi ağır vergi siyasətinin qarşısı Əhalinin mal qarantı torpaqların istehsalmasına qarşı məmuruz başlanğıcına qarşı İslam dinə sosial bərabərliyə qarşı. Doğru cavab əlbəttə 1 3 olacaq çünki əhalinin mal qarantsiyası alınması ümumiyyətlə yoxdur. İslam dininə qarşı heç qarşı deyildilər. Ona görə doğru cavab 1 3 oldu. Sual 9. Xronoloji e, ardıcıllığı müəyyən edin. Azərbaycan da Azərbaycan torpaqlarının ilk dəfə vahid dövlət altında birləşdirilməsi Sədiclər dövlətidir. 912-ci il götürə bilərik. Xəzərlərin Azərbaycana 919-12 götürə bilərik. Xəzərlərin Azərbaycan yörüşlərindən son qoyulması Bu artıq 9-cu əsrin 1-ci rübüdür. Xurəmlərin hələ xurəmlər hərəkətinin yatırılması 816 Şirvanşahlar dövlətinin yaranması 861-ci ildir. Ona görəm birinci Xəzərlərin ə, ümumiyyətlə hərəkətinin, xurəmlər hərəkətinin yatırılması 816-dəmiz istəyəm 838-ci ildir. Ə, deməli, mən babəkin başçılıq etdiyi il demək istəyirdim. Səhv dedim. Ə, i̇ndi doqquz əvəllər sizlərə deyirəm. Xəzərlərin Azərbaycanın yürüşünə son qoyması 908-in 1-ci rübü. Sonra xoramlar hərəkətinin yatırılması olsun 2-3. Sonra Şirvanşahlar dövlətinin yaranması 4-dən sonra Azərbaycan vahid dövlət adı ilə birleşdirir 919-12-də Yusuf ibn Əbdusaç. 2-3-4-1 oldu. 10-cu sual: Xərac xeyrimsübə gezid. Xərac xeyrims 15-ə bilən əməlləşdən alınırdı. Xərac torpaq vergisi idi sonra cezid can vergisi idi. Bunu da deyə bilərik. Həm can vergisi idi, həm də vergi verən əhaldan ildə bir dəfə alınırdı. Xəriz torpaq vergisi idi. Cezid də belə xumsda dedim daşına bilən əmlakdan alınırdı. Növbəti hissə, yəni B variantına da keçdəq. Yəniçi variantlarda yenə deyirəm, xərac bildiyimiz kimi deyən torpaq vergisi məhsul alınırdı, yəni birə B idi. Xums daşına bilən əmlakdan alınırdı. C variantı, cezid isə Sasani dövründə Yəni məsələ bunlardırsa, yan keçdi xırdıx foxumla. Yəni gəzidə 6% mücan verisidir də bir dəfə alınırdı əhalidən. B variantını seçə bilərik. Azərbaycan Azərbaycan ilkin orta əsrlər tarixinə aiddir. Yəni nə vaxt 3-cü 11-ci əsrlər. Feodallar əsasən öz şəxsi təsərrüfatlərlə məşğul olması xeyr. Dövlət mülkiyyətinin xüsusi feodal mülkiyyətindən olması. Bunu saxlayaq. Feodalların əsəsinin öz şəxsi torpaqların kəndlilərə icarəyə verməsi. Xüsusi mülkiyyətin dövlət mülkiyyətindən üstün olması fəal dövlət münasibətləri, iqtisadi və sosial inkişafın meydan gəlməsi. Doğru cavabdakı dövlət mülkiyyətinin xüsusi və fəal mülkiyyətdən üstün olması idi. B variantı. Sual 2. Albaniyanın 6-cı əsrin 7-ci əsrlərlə tarixinə aiddir. Ərəb qoşunları Albaniyayə hücumu il 40-cı illərə aid olmaz. 3-cü əsrin Vatikaanın Xristianlıq yaymağa başlaması 5-ci əsr, 6-cı əsr, 7-ci əsr deyil. Albaniyada məzdəhkəliklərlə hərəkatın yayılması xeyr Sasanlılar dövründə yailmişdi və 5-ci sərlətdə sərhəd eləyirdi. Cəvanşirin Bizans imperatoru II Konstantinlə yaxınlaşması. Bu 654-cü ildə ərəblərə qarşı mübarizədə birləşdilər. Doğru cavab D variantı oldu. Sual 3. 510-cu ildə Sasanlılar və 705-ci ildəərəblərin Albaniyada həyata keçirilən siyasətlərin oxşar cəhəti. Belə dəyək ki, yerli hökmədarların hakimiyyətinə əlbəttə ki, son qoyulmuşdu. Bildiyimiz kimi 510-cu ildə 629-cu ilə qədər Sasani mərzbanları idarə etdiyi Albaniyanı yerli hökmdarlar idarə edilmədi. 705-də Sümyətlə Varastridat sonuncu hökmdar idi. 681-705 24 illik hakimiyyətində heç bir şey eləyə bilmədi, ölkəni müəyyən dərəcədə dağıdılıq içlərə apardı, amma sonda Ərəblər Albanları özlərinə beləlik təhlükə bilərək sonda Albaniya dövlətinin varlığına son qoydular. Doğru cavab yerli hökmdarların hakimiyyətinin son qoyulması C variantı oldu. Xronoloji 4 göstərilənlərə aid olduğu dövlət e, 9-cu əsrin ikinci yarısında yaranmışdır. Bu əsrin nümayəndəsi Aşfin tutulduşırdı, əlbəttə ki, bu Sasanlılar dövlətidir. Üz istəmim sadizlər dövlətidir, Sasanlılar deyirəm, sadizlər dövlətidir və bildiyimiz kimi 898-ci ildə meydana gəlmişdir. Sual 5. Ərəb xilafət dövründə Azərbaycanda xərac adlanırdı. Əlbəttə ki, xərac nədir? Torpaq vergisi idi və məhsulla alınırdı. Dozaba variantı. Daha əvvəl olmuşdur sual 6. Aqinc kilsə məclisinin çağırılması 488. Norman Xristianlığı dövlətliyin elan etməsi bu ə, bildiyimiz 2 min neçənci ildir. Əlbəttə ki, bu 600 ə, üz istirəm 313-cü ildir. Amit döyüşü 359-dur. Girdman dövlətinin yaranması bu 630-cu ildir. Bunu deyəcəydim mən 600 deyə. Kitesvon döyüşü isə bildiyimiz kimi Kadisiya döyüşü var, bir də Kitesvon döyüşü var. Kitesvon 637-ci ildə baş vermişdir. Əvvəldə olan əlbəttə ki Urmayrın Xristianlığı dövlət dini elan etməsi B variantı oldu. Sual 7. Uyğunluq gözlənmişdir. Xudafənn körpüsü inşa edilmişdir Əbləsur Şahların hakimət dövründə. Əbləsur Şahların hakimət dövrü 1900-1967-dir. Xudafənn körpüsü isə özü 1027-ci ildə tikilmişdir. Görürəm, əlbəttə ki, görmür. Olmaz. Yəni Fəzlibi Məhəmmədin dövründə idi əslində. Sual 2 ki, belə B variantı sasa sadizlər dövləti Xəlifə Xəzinəsinə Xəraz göndərilməsini dayandırdı Məhəmməd ibn Əbu Sadın dövründə. Xeyrüstif ibn Əbu Sadın dövründə bu da olmaz. Rəvadəllər rəvəs süqət etmə 28-də 1054-cü ildə e, Dərbənd-Dəmirli Şirvanşahlar dövlətini birləşdirib. 1-ci Fərbruzun dövründə bunu saxlağaq. Tiflis müsəlman əmirlikini idarə etmişdir Rəvadəllər sulası Xeyr. Rəvadəllər sulası deyilir. Cəfərlər üç nəsli vardı orada. Şeybilər, şeybilər və Cəfərlər. Ə e, sulalası idi. Ə e, doğru cavab əlbəttə ki 1-ci Fərbruzun bilmiş kimi tənzilik idi ə e, 1075-ci ildə e, birləşdirilmiş. Doqquzava bir yerdə də D variantı oldu. Sual 8-ə baxacağıq. Şətatətət dövlətinin e, 11-ci əsr tarixinə aiddir. Dövlətin əsasının qoyulması xeyr. Dövlətin əsası 971-ci ildə, yəni 10-cu əsrdə qoyulub olmaz. Araççay üzərində Xudaferənin körpüsünün salınması 1027-ci il. 1, 2-dir. Bərdə və Şəmkir dövlətinin birləşdirilməsi e, bu e, Bərdə və Şəmkir nə vaxt birləşdirildi? E, deməli, Fəzli bin Məhəmmədin hakimiyyəti dövründə olmaz. Dövlətin süqutu 4, dəbli nələ keçirilməsi. İndi e, dəbli nələ keçirilməsi isə yoxdur, elə bir cavab tam olaraq. Yəni dövlətin süqutu bir də ara çağı üzəmində körpü demək olar. Çünki Bərdə və Şəncir bildiyimiz kimi Fəzli bin Məhəmməd hakimətə gələn kimi olur. Dəbli nələ keçirməsi ilə bağlı da elə bir fakt yoxdur. Ona görə doğru cavab 2-4-dür. Əgər mən bunu araşdıracağam tam olaraq. Əgər yeni bir məlumat alsam, əlbəttə şərhlərdə qeyd eləyəcəm. Sual 9-a keçsələr, xronoloji ardıcıllığı müəyyən edir. 3-cü Vatçaqan hakimiyyətə gəlməsi deyir. Ya Aşaqçılar sülaləsi Albaniyada hakimiyyətə gəlməsi deyir. 3-cü Vatçaqan hakimiyyətə gəlməsi neçəndir? 487. Aşaqçı sülaləsi Albaniyada hakimiyyətə gəlməsi. Bu elə nə vaxtı? Əlbəttə ki, 1-ci əsırdır. Girdmanqın yazılığının yaranması. Girdmanqın yazılıq 630-dur, Kitesvan döyüşü 637-dir. Doğru səvəb əlbəttə ki 2 1 3 4 olacaq. Sual bu: Sədiclər dövləti, Rəvadilər dövləti və Şaddadilər dövləti. Azərbaycanın şimal-şərqində yaranmışdı bu, ıı, deməli Şaddadlar dövlətinə aiddir. Yox, ıı, əslində Şirvanşahlar dövlətinə aidd idi şimal-şərqi. Şimal-şərqində meydana gəlməsi. Yəni Şaddadlara deyil, Şaddadlarsa cəzayzanın müəyyən ıı, hissəsinə meydana gəlmişdi. Ona da nə deyirlər? Əlbəttə ki, şimal hissəsi deyillər, yəni şimal-şərqi deyil. Şirvanşahlar dövlətinin əslav vəziyyətə salmışdı bu sadəcələr dövlətidir. Dövlətin paytaxtı dəbili idi. Bu da Sədiclər dövlətidir. Gürcüstan və Şirvanşahlarla müharibə aparmışdır. Əlbəttə ki, bu Şəddadələr dövlətidir. Gürcüstan e, və Şirvanşahlarla müharibələr aparmışdır. Əsasən Əbulhicə qoymuşdur. Əbulhicə Rəvvadilərə aidd idi. Gürcüstan və Şirvanşahlarla müharibələr aparmışdı. Belə deyimmiş, Sədiclər dövləti Gürcüstanla müharibə aparıb. Şirvanşahlar da özünə tabe olub, yen onlarla müharibə aparmış olur. Ona görə əslində doğru cavab B, C, D birə aiddir. Əbul Hüccə Rəvadiyə aiddir. Şimal-şərqində yaranması isə Şəddadlar dövlətinə aiddir. Əslində qalsa 10-cu sual çox məmalı bir sualdır. Varada 8-ci sualı mən düz demişəm, yəni həqiqətən də doğru cavab 2-4-dür. Nə isə sual ona baxaq. Sacidlər dövləti. Baxın, Azərbaycanın şimal-şərqində yaranmışdır. Ümumiyyətlə Azərbaycanın şimal-şərqində yaranan belə deyim, həqiqətən şirvanşahlar dövrü olmuşdu. Yəni sonra ə, Şirvanşahlar dövlətini asil vəziddə salmışdı. Bu Sacidlər dövlətidir. Dövlətin paytaxtı Ərdəbil şəhəridir. Bu da Sacidlər dövlətidir. Gürcüstan və Şirvanşahlarla müharibə aparmışdır. Bu həm Şəddadlilərə aidd, həm də Sacidlərə aidddir. Çünki niyə? Yusuf ibn Əbu Sacidin dövründə Tüflisə qədər gedib dir mi tamamilə gürcülərlə mübarizə aparıb gürcüstan işğal edir. Zaten sadizlərin özü də elə Şirvanşahları təbii etdiyinə görə deməli onlarla da müharibə aparmış sayılır da. Deməli bu həm sadizlərə aid, həm də Şaddadlilərə aiddir. Şaddadlilərdə Əbiləsfə Şavrun dövründə şur Gürcüstan və Şirvanşahlarla müharibə aparılıb. Şaddadlilər dövlətində Əbiləsfə Şavur. Əsasən Əbiləhcə qoymuşdur bunu da Rəvadilər dövlətinə aid edilir. Nə isə sual ə, ümumiyyətlə C variantına keçsəniz. C variantı. E, sual belədir. E, Nəxşristəm də aşkar edilmiş kitabda sübut edir. At Atropetinin Albaniyanın albetər Sasanlılar dövlətindən aslı vəsitə düşməsi, yəni tərkibində olması. Doğru cavab birdə A variantı oldu. Sual 2. 7-ci asrın 20-ci-30-cu illərində Albaniya tarix üçün sədiciyəv idi. Natural təsərrüfatın tənzimlənməsi, məzdəkliklər hərəkətindən başlanması. E, Xeyr. Albaniyanın Sasani imperiyasının tərkibinə qatılması. E, bu 600, 300 desəm 260 2-ci laaittir. Cavanşirin ölkənin daxil müstəqiliyinə qoruyub-saxlaması, Miranlar sülaləsinin hakimətə gəlməsi. Bəli. Doğru cavab y variant. Yani. 629-630-cu illərdə Mehranlar sülaləsi hakimətə gəlmişdi. Sual 3. Dizraf və Kadisiya döyüşlərinə aid oxşar cəhət əlbəttə ki Sasanlıların məğlub olmasıdır. Yenə bir cavablara baxaq. Bəli, Sasanlılar Dizraf döyüşü 371-ci ildə Romallara, Kadisiya-da isə Ərəblərə məğlub oldular. Doğru cavab 3-cü variant oldu. Sual 4. Göstərilənlərə aiddir. Seçənçə 30-cu illərində yaranmışdır. 9-cu asrın 80-ci ilində müstəqil qazanmışdır. 122-ci ildə Cürcustan dövlətinin tərkibinə qatılmışdır. Əlbəttə ki, bu Nədidid qor döyüşündən sonra Tiflis səmərliliyinin Cürcustan tərkibinə daxil edilməsi. Tiflis səmərlili idi əlbəttə ki. Doğru cavab D variantı oldu. Sual 5. Sasanlılar və Ərəb xilafət dövründə mövcud olan isti torpaq mülkiyyəti. Əlbəttə ki, irtisi Sasanlılar dövründə də statistikdir. Mülk isə əlbəttə ki ə, onlarda, yəni Ərəblərdə isə torpaq mülkiyyəti idi. Sual altı daha əvvəl baş vermişdir. 1-ci bələncərlər döyüşü 643-cü ildir. Xuramlər xuramlərin ərəblərə qarşı ilk çıxışları bu 778-ci ildir. Sonra Cavanşirin Bizans imperatoru Konstantin ilə ilk görüş 654. Dö, Tiflis müsəlman əmirlikinin yaranması 8-ci əsrin 30-cu illəri. Ərəb qoşunlarının Azərbaycanə hücumları, ilk hücumları 640-dır. Doğru cavab əlbəttə ki ərəb 6-cı əsrin 7-ci əsrin illəri 630 6642-də bu aralar başlayır. Doğrudan Ərəblərin Azərbaycanlara ilk hücumları E variantı oldu. Sual 7: Düyğunluq pozulmuşdur. Birincisi Xosrov Ənüşəravan inzibati e, islahat keçirmişdir. 6-cısıdır. Bu düzdür. Özünü Bizans imperatoru elan etmişdir Varaz Qriqor. Özünü Bizans bu səhvdir. Özünü Bizans imperatorunun varisi elan etmişdi. Amma yenə də obirlərə də baxaq. Kalistiya döyüşü 636 düzdür. Qafqazda Ərəb canişinin iqamətkəhi Bərdə Xurəmlər 80-ci döyüşdə qələbə qazandılar 836-cı ildə. Y düzdür, B düzdür, A düzdür. Y düzdür, C düzdür, A düzdür. D variantında da ərəb cəninin iqamətgahı bərdi olub, bəli, müəyyən vaxtlar. Amma özünü imperator ilə etməyib, imperatorun varisi ilə etmişdir. İşte, doğru cavab 7-də B variantı oldu. Səcdələr dövlətinin, Səcdələr dövlətinə aiddir. Ərəb xilafətinin tənəzzülü dövründə yaranmışdır. Bir tənəzzülü dövründə yaranmışdır. Yəni zəifləməsi nəticəsində yaranmışdır. Dərbent əmirlik Süqutağ uratmışdı, xeyr, Türkmənşahlısı tərəfindən dər olunmuşdur, 3. Slaviyan yürüklərinin son qoymuşdur, xeyr. Marağa hakimliyini, hakimliyini və Dəbli özünə birləşdirmişdir. E, belə deyək, Marağa hakimliyini özünə birləşdirməsi və Dəbli özünə, Dəbli özünə birləşdirib, amma Marağa hakimliyini özünə birləşdirdiyi haqqında elə də məlumat yoxdur. Qısacası doğru cavab 13-dür. Sual 9. Xronoloji ardıcıllığı müəyyən edin. Ərəblərin Albaniyanın daxili müstəqilliyindən son qoyması, Eramızdan əvvəli 705 Bəz döyüşü, e, deməli Bəz döyüşü 837-ci ildir, Varastridatın hakimiyyətə gəlməsi, 681 Rəvadilər dövlətinin yaranması isə 981-ci ilə aiddir. Deməli əlbəttə ki ən birinci olacaq e, Varastridatın hakimiyyətə gəlməsi 3, Ərəblərin Albaniya daxili müstəqilliyindən son qoyması 1, Bəz döyüşü və son, e, Rəvadilər dövləti 3, 1, 2, 4 olacaq. Sultan Satuklardan vasallasılığını qəbul etmişdi. Bu birinci fərid brüzdü. A3-a aittir. Şirvanşahlar dövlətini aslı ilə salmışdı. Bu əlbəttə ki, Şirvanşahlar dövlətinin mərzbani bir Məhəmməd Aslı vasalı salıb. B1-a aittir. Paytaxtı Ərdəbil'dən Təbrizə köçürmüşdü bu. Ərdəbil'dən Təbrizə e, rəvadi rəvadələr dövlət köçürüb. Ona görə rəvadə dövlətinin hücumları yoxd olmaz. Raya Vladlar dövləti və Tbilisi məmnun əmrilə dostluq münasibəti saxlanılmışdı. Bu Fəzli ibn Məhəmmədə D-yə aiddir. Araçay üzərində Xudafənın körpüsünün inşaf etdirmişdi bu da Fəzli ibn Məhəmmədə aiddir. D variantına keçsək, Albaniya hökmdarları Urnayn hakimiyyət dövrünə aiddir. E, əlbəttə ki, Xristianlığı dövlət dini elan etmişdirlər. Elə bir cavab varmı? Yoxdur heç. A aidd deyil, Çün çünki Avqen Kilsə Məclisi 488 də olmaz. Sasani Şahkinci Şapurla müttəfiq kimi Amid Dizrav döyüşlərində vuruşması. Doğru cavab B variantıdır. Amid döyüşündə 359-cu ildə Sasanilər Romalara qalib gəlir, Dizrav döyüşündə məğlub olurlar. Romallara tərcibində olan Albaniya dövlətinin də Oti girdman Şakatinə və Colt vilayətləri 387-ci ildə sulh müqaviləsi bağlanır. Bildiyimiz kimi e, Romalarla Sasanilər arasında. Və Albaniya o 4 vilayətə geri qaytarılır. Sual: Cestasan Şah Princi Xosovun keçirdiyi inzibati islahat is, inzibati islahata əsasən Albaniya vətropaydan şimal janşinliyininə daxil edildi. Ee, belə deyək, A Sasan imperiyası Qafqaz de, deyil, e, B də deyil, A da deyil, C də deyil. Doğru, doğru cavab Y variantı olacaq. Şimal kustalığına, yəni şimal janşinliyininə daxil edildi. Sual 3. 80-ci il və bələncər döyüşlərinin oxşar zədələn tək Ərəb təkərrürlərin məğlub olması. Bildiyimiz kimi Ərəblər 1-ci bələncər və 2-ci bələncər döyüşünün hər birində məğlubiyyətə düşər olmuşdu Xəzərlərə qarşı. Qısaca isə Ərəblər məğlub olur. 80-ci sər döyüşündə də 829-da biri düzdür, 836-da yenə düzdür. Doğru cavab B variantı oldu. Sual 4. Göstərilənlərə aiddir. 9-cu əsrin 60-cı əsrlərin müstəqil yəni etmişdir. Haşimilər sular istedikdə əlbəttə Dağla Dərbent əmrliyi gəlir və o satsa, doğru cavabın A variantı olduğunu bilirik. Xalbeş xilafət dövründə dini idarələri və xeyriyyə cəmiylərinə məxsus torpaqlar vəqf torpaqları adlanırdı. Və icarəyə keçən torpaqlardan ə, bildiyimiz kimi vəqf torpağı idi. Altı daha sonra baş vermişdir. Şəddaddələr dövlətinin yaranması ə, 971, Rəvadilər dövlətinin yaranması 981. Dərbənd dəmirlərinin Şirvançalardan içdə faslı vəli düşməsi 1075-ci ildir. Yox, 900 üz istirəm, 900 istirəm. 988-ci ildir. Heydər ibn Qavusun Xuramlara qarşı baş komandan təyin edilməsi. Bu ümumiyyətlə Heydər ibn Qavus bu e, deməli 9-cu əsirdir. Slaviyan alan səhr tayfalarının Yezidiyəni qərarət etmələri 1032-1033-cü illərdir bu da. E, Yezidiyəni Şamaxının nəzərdə tutur. İndi əlbəttə ki, doğru cavab e, 971-981 e, deməli il, ilk dəfə aslı halda düşməsi. 1075-ci il deyil 982-ci ildir. Ildi. Heydər ibn Kavus və doğru cavab əlbəttə ki 11-ci əsr olacaq. Yəni Şamaxının qarayət edilməsi 100-dir, yəni variant E variantı olacaq. Sual 7. Uyğunluq gözlənmişdir. Albaniyanın bütün vilayətlərini birləşdirib mərkəzləşmiş dövlət yaratdı birinci Qoca Qocaqan. Bəli, bu düzdür. Cavanşir e, Xəzərləri Qürs halında məğlub etmişdir. E, Elə bir e, 664-cü il deyil, 662-ci ildir. Ərəb qoşunları ilk dəfə Azərbaycanı hücum etmişdi 644-də, xeyr. Sədiclər dövlətini əsas qoymuşdu Mərzban ibn Məhəmməd tərəfindən, xeyr. Əlbəttə ki, bu Məhəmməd ibn Əbūsad tərəfindən olmalı idi. Azərbaycan torpaqlarını Vait aldı birləşdirmişdir rəvayətlər, xeyr. Sədiclər, salarilər, eldənizlər, Şirvanşahlar dövləti. Ən sonda Fəşarland dövləti birləşdirib. Xeyr, yəni bu da deyil. Doğru cavab, yəni A variantı oldu. Sual 8, 8-ci slayd olanları müəyyən edin. Cavaşıyin süqəs nəticəsində öldürülməsi 681. 7-ci əsrdə olmaz. Bələncər döyüşü yenə bunlardan deyil. Bizim üçün 646-253. Xorramların Ərəblərə qarşı ilk çıxışı 778-13-dür. Albaniya müstəqilliyindən son qoyması 4. Ərəblərlə əsasən arasının Nahavənd döyüşü bu olmaz. Bildiyimiz kimi bu 7-ci, əsr, 7-ci əsrdə yəni. Doğru cavab 4 oldu. 9-cu xronoloji e, ardıcılıq müəyyən edir. Xəzər xaqanı ilə Cavanşir arasında sülh müqaviləsinin bağlanması. Məzdəçilər hərəkətinin başlanması 480, məzdəçilər 481, 529-dur. 2-ci Həmmadan döyüşü 833, dəvəndən bilinməyən şivanşalar döyürtməsi vəzifəyə düşməsi. 988 də var, 1075 də var. Aslı vəzifəyə düşməsi 988-ci ildir. Eee, deməli Əlbəttəcə ən birinci məzdəklər olacaq 2. Sonra Xəzər xaqanlığı Cavanşının arasını sulh müqaviləsi 1, 3, 4 olacaq. 2 və 3, 4. 3-cü sual. Yalnız hakimsulara üzv üzvlərinə verilirdi. Məscidləri ruhani dərələrə məxsus idi. Bu mülk torpaqlardı. Şərti xarakter daşıyan ikta idi. İri feodalar və onların vasitələrinə irsə torpaqlar idi. Bu da ə, mülk torpaqlarıdır. Divan torpaqlarından verilirdi. Bu da yenə E, belə deyək iqta deyil əlbəttə divan torpaqlarından verilmirdi ümumiyyətlə. Qısacası məsəllələrə aid olan vəqfdir. E, şərti xarakter daşıyan iqtaddır və iri feodallar və onların vasilları isə torpaqları, isə mülk torpaqları idi. Belə ki mən sizlərə 4 variant, yəni 40 çətin sual oldu, həqiqətən çox çətinlikləri var içərisində. İzah elədim. İnşallah gələn səfər başqa test izahında görüşərik. Sağ olun, salamat qalın.